çöllenmeyi sevmeyeyim. Biraz takıl. Hemen günümü 25'inden 26'sına kesen gece hele saat 11'de başladılar ateşe. O bana kışkırdı ki sen kaç. Ölsen de gitmelisin, kalsan da gitmelisin. Ben karşımda gördüm ki orada meyitler var. Baktım ki hamı birinin başı partlayıp, biri ne bileyim kolu yok, birinin ne vaziyette sürüne sürüne keçtim. Talihin ağzından avtomat saldılar ermeni. Gülleyle attı öldü. İlham Erim, siz Xocalıda doğulmuşsunuz. Bəli. Neçinci ildə? 1965-ci ildə, avqustun 26-sı. Neçə il yaşadınız orada? 26 il. Həmin o gecədən əvvəlki günləri, ayları, vəziyyət gərginləşəndə xatırlayırsınızmı? Bəli, hamısı. Nə baş verirdi? 1988-ci ildən, demək olar ki, 87-ci ildən ermənilər başladılar bizlə belə pis münasibət bəslənməyə. Yavaş-yavaş biz də Xankəndində işləyirdik o vaxtı. Hə. Onlar başladılar ki, Qarabağ bizimdir, Qarabağı tərk eləyin. Biz də yəni onlarla mübarizə aparırdıq. Ancaq siz demək Xocalıda yaşayırdınız, amma iş yeriniz? Amma iş yerimiz Xankəndidir. Harada işləyirdiniz? 217 nömrəli avtobazada sürücü işləyirdim. Aha. Orada sürücü işləyirdim və belə şəraitlər yarandı. Hər gün bu hadisələr uzandı. Yavaş-yavaş 88-ci ildə onlar tam azğınlaşdılar. Mən bildiyim qədərilə Xocalıda erməni yoxdur, düzdürmü? Xeyr, erməni yoxdur. Bunlar hamısı Xankəndidə baş verirdi. Xankəndi, Əsgəran, bəli. Hə. Əsgəran və ətraf kəndləri var. Xankəndinin, məsələn, Əsgəran rayonunun kəndləri var, erməni kəndləri. Hə. Əvvəl biz başladıq daşlaşmayla. Yəni, onlar bizi daşlayırdılar, Xankəndindən qovurdular. Hə, siz yolda daşlayırdılar, yoxsa şəhərin içində? Elə şəhərin içində də, yolda da. Məsələn, bizim maşınlarımızı sındırırdılar, dağıdırdılar. Ondan sonra keçirdi, məsələn, yolda gələnləri güllə atırdılar, öldürürdülər. Ağdamdan iki nəfər qayışçısı var idi. Elə onları Əsgəran qalasının düz yanında ikisini də qətlə yetirdilər orada. Elə onunla da başladı hər şey. Onunla da hadisələr başladı. Böyüdü, bir-birinə atmaq. Bizi 6 ay, deməli 88-dən 92-ci ilə qədər biz qaldıq orada. Fevral ayının 26-sına qədər. 4 il bu dayanmadan? Dayanmadan, bu... hər gün də demək olar atışma gedirdi, hər gün. Düzdür, onlarda silah çox idi, bizdə az idi. Nə silah vardı bizdə? Bizdə demək olar ki, avtomat var idi, qrantamyot var idi, az idi. Amma onlarda tanklar var idi, 366-cı alay var idi. Onlar bizim mühasirədə saxlamışdılar. Xocalını? Xocalını. 92-ci ilə qədər, 26-cı fevrala qalana qədər biz 6 ay heç bir yerə çıxa bilməliyik. Heç bir yerlə əlaqəmiz olmadı. Ancaq telefon vasitəsi ilə... Hansı vaxtdan başlayaraq? Demək olar ki... Neçə ay? Sentyabr, oktyabr, noyabr, belə... Hə, sentyabrdan fevralın 26-sına qədər. Bəli, o vaxtlar ancaq mühasirədə telefon əlaqəsi, başqa heç bir əlaqə yoxdur. Nə çörək gəlir, nə su gəlir, heç nə. Yəni, ancaq telefon əlaqəsi. Bildiyin ərzaq da gəlmirdi. Heç bir ərzaq. 6 ay müddətində heç nə də gəlmədi. Nə vertolyot gələ bilir, nə yolundan gələ bilir, quru yolundan, heç nə. Sonra kəndə həmlə eləyib girirdilərmi? Bu sentyabrdan yox, o fevralə... müddətə qədər girə bilmədilər. Çox zəhd elədilər, girdilər. Bir daha girdilər. Yəni bizim o hamımız birləşdik. Xankəndindən hücum eləmişdilər bizə. Biz onları yəni geri oturda bildik o vaxtı. Onlar maşınlarla, nə bilim, gəldilər, Faiq adlı bir oğlan var. Ah, Faiqdir mən bilən. Onun evinə od vurdular, söndürə bildik və geri oturtduq onları, ermənilər. Bir neçəsi də yaralandı, qayıtdılar geri. Böyük qrupudur, üçün çəkən? Böyük qrupuydu. Olmasa bir 2000-3000 adam olardı. Hə. Yəni, Xocalıda ki, balaca bir yerdir. Hə, amma 92-ci ildə onların hücumu necə oldu? Biz saat
6-7 iradələr olardı. Axşam tərəfi biz gördük ki, bütün Xocalının belə dağlardı əhatəsi. Biz gördük dağlara tanklar yeriyir. Axşam saat 5-6'dan sonra. Biz heç fikirləşməzdik ki, onlar bizi belə hər tərəfdən ateşə tutar. Deməli, bütün... Niyə fikirləşmirdiniz ki? Yəni, düşünürdünüz ki, belə düşmənlik olmaz, erməni eləməz yani, bunu. Yox, eləyər, erməni yani, bilirdik. Amma da bilmirdik ki, Xocalını belə qırarlar. Saat 10-11 arasında ilk ateş oldu aeroporta. Mən də evdəydim. Yəni biz hər gün postda olurduq, bir gündən bir də olsa, istərimdən elə hər gün çıxırdıq posta. Özünü müdafiə etdi? Bəli, özünü müdafiə. Hə, oradan mən çıxdım çölə, mənim evim yanında Hasa Təpə deyilən bir yer var. Mən çıxdım o təpənin üstündə, bütün oradan Xankəndi də görsənir, bütün hər yer. Deməli, ancaq o dağlardan hər tərəfdən o üç kəndi ateşə tutdular. Ən birinci başladı Finitski evlər yanmağa. Məqsədi türklər yaşayırdılar orada. Qaçqın kimi gəlmişdilər. Hə. Bizim yəni Xocalı cəmaatı Elman Məmmədov o vaxtı orada katib işləyirdi. Bizim yəni hal-hazırdakı deputatımız. O yerləşdirdi o cəmaatı. Yəni yaxşı belə münasibət var idi. Onlar da öyrəşmişdilər bizə bir yerdə yaşayırdıq. Yəni başladı. Yəni siz hansı başqa ölkədən qaçqın düşən insanlar qucaq açmışdı Xocalılar, düzdürmü? Bəli. Hə, onlar da mehriban yaşayırdıq. Həmən günü 25-dən 26-sına keçən gecə hələ saat 11-də başladılar atəşə. Bütün Xocalı od tutdu, yandı. Yəni o görən məsələn o şahid kim ki görüb, yəni onun gözünün qabağında o canlanır. Mən məsələn atamla mənim evimin arasında 500-600 metr yer var. Mən atamgilə o atəşin altında saat yarıma getdim. Atamla babamı, küçülü. Atamla babamı çıxartmaq üçün. Babam da qoca kişi, yeriyə bilmir. Mən onu belimdə o dağlarla, əsgərlərlə yolu bağlamışdılar qaladan. Yəni, heç kürə keçmək olmaz, ancaq meşələrlə. Biz qar-qarda Xocalının, nə bilim, sayı 3000 idi, nə qədər idi. Biz yığıldıq, həmən o qar-qar çayında ayaqlarımızı soyunub, o soyuqda, marozda. O çayı keçib, təzdən qalxırdıq dağlara, bu da qalxdın dağa, düşməlisən aşağı, bir də qalxmalısan, düşməlisən aşağı. Yəni o zülümdən gəldi çıxdıq bu Qaraqaya deyilən yerə yaxınlaşdıq. Ora yaxınlaşanda mən arxadaydım. Mən bir də ayıldım, gördüm ki, qabaqda meyitlər var. Mən bilmirdim o vaxta qədər orada qırıblar Xocalı cəmaatın. Onlar sizdən qabaq çıxanlar idi. Yox. Yəni biz elə bil ki, nətər deyim, cərgə ilə gedirik. Hə. Atışma düşəndən sonra yarı geri qayıtdı, qaçdı, yarı irəli getdi, yarı meşənin başqa istiqamətinə getdi. Orada onlar bizi başladılar tankla, avtomatla, BTR-lə başladılar atəşə. Onda cəmaat dağıldı. Ümumiyyətlə Xocalının için? Yox, Naxçıvan. Xocalıya girdiler mi özüne? Oca biz çıkmıştık. Siz çıkandan sonra girdiniz? Biz çıkandan sonra girmişler. Naxçıvan'ın kaç atanda? Ben karşımda oca gördüm ki orada meyitler var. Meyitler var. Ben babamı da getirmişim. O demeli bir 100 metrede keçirsem keçirebilirim. Babamı vurdular. Babam yüreğinden tuttu. O kaldı orada. Babanızın şekli de var çekilip. Bəli. Hə. Hə. O qaldı orada, mən, deməli bir tank dayanıb orada, tank deyəndə BMP-dir, bir BTR dayanıb bu yanda, keçəni atəşə tuturlar. Mən onların qabağından qaçdım, mənə o qədər güllə atıldı, onun biri məni tutmadı. İki tərəfdən, biri tank, biri BMP. Hər iki tərəfdən, deməli biri yuxarıda dayanıbdır, hər birinin arasında, ikisinin arasında 100-150 metr olar. Aradan da siz keçirsiniz. Mən o aradan keçəndə, o tankı BTR-in üstündə, o patronların uzunluğu bu boyda olur. Şilxa deyirlər ona. Onunla məni hər iki tərəfdən BMP də atır, BTR də atır. İndi yazı da ölmüş, tutmadı o güllələrin biri məni. Amma elə bil ki, bədənimdən, qulağımın dibindən mən elə bildim mənə dəyib istəyirəm, istəyirəmləm. Və keçdim mən, özümü attım o meyitlərin arasına. Meyitlərin arasında mən gördüm ki, onda o mən özümü itirdim. Pis vəziyyətə düşdüm. Baxdım ki, hamı
birinin başı partlayıb, biri nə bilim qolu yox, birinin nə vəziyyətdə sürünə-sürünə keçdim. Keçdim. Tanıdığınız adamlar? Bunu tanıya bilmirsən. Birinin başı bağlıdır, kadındır, bilmirsən kimdir. Biri uşaqdır, bilmirsən kimdir. Hamısı da bunu ölübdülər. Məndən elə bil ki, onlar bəlkə bir saat qabaq ölübdülər onlar. Sonra mənim oğlunun, atamın əmsi oğlunun gəlininlə dastlaşdım, Ramilə. Ramilə mənə ağlaya-ağlaya dedi ki, bəs Samiri vurdular, oğlun. Bəs dedim, Talihanı yoldaşın, mənim əmim oğlun. Dedi, Talihin ağzından avtomat saldılar erməni, güllə ilə atdı, öldü. Dedim, yaxşı, onda Samirin də kürəyindən güllədə bağırsaqlar tökülüb. Yaş yarımında uşaq. Dedim, yaxşı, mən Samiri sağ-salamat satdıracağım. Köylənməyimi çəkməyin. Belə saxın. Yəni, onu sağ çatdıra bilmədim. Samir sizin qucağınızda çoşaq? Bəli. Sizin qucağınızda olan da artıq yaralı idi? Yaralı idi. Yəni, qucağımda can verdi. Sizin şəklinizi ki, çəkiblər, Samir sizin qucağınızda? Bəli. O əzab, o fəryad üzünüzdə var. Siz nə vaxt bildiniz ki, Samir qucağınızda artıq ölüb? Biz deməli Naxçıvanskidən qarqara yol düşür. Biz o kolların arası ilə gəldik, kolları yara-yara. Biz düşdük Qarqar çayına, yenidən həmən Qarqar çayına. Əsgəran Neftabazası deyilən bir yer var. Neftabazanın yanında biz çayın qırağında gizləndik. Üç nəfər idi orada. Yuxarıda da ermənilər o qalan girov tuturdular, cəmaat aparırdılar. Samir gördüm. Sızıldayır. Dedim, Samir, biraz da döz. O dil bilmir, uşaqdır. Hələ yaş yarımında uşaq nə biləcək? Elə nə qədər çəkdi, heç biri. O sızıldıdan bir saat sonra gördüm ki, səs kəsildi. Mən qoymadım onu meydana orada. Nə qədər güllə atsalar da dedim, sən aparacağım. Yəni onu çıxartdım mən oradan. Ağdamı? Bəli. Anası sağdı. Anası sağdı, bəli. O da deyəsən yaralanmışdı, hə? Yaralanmışdı. Ramilə. Ramilə Quliyeva. Anası. Sonra biz gəldik Qaraqayıya. Yəni biz sağ olsun Ağdam cəmaatı töküldülər. Yerdə qalan cəmaatı bir qismi xilas eləyə bildilər. Yaralıları? Yaralı, məsələn, mənim özümü xilas edənlər, şəxsən məni ağdamlılar oldu. Siz də yaralıydınız? Yox, mən yaralanmamışdım. Mən ondan əvvəl Xocalı olub yaralanmışam. Amma belə o hadisədə mən yaralanmamışam. Yəni, Xocalının başına çox oyunlar açdılar. Düşmənlərimiz, yəni bu... Hər gün bu hadisəni yaşayır insan. Bütün Xocalı əhalisi yaşayır o günləri. Siz atanızı çıxarda bildiniz də, hə? Yox, atam geri qayıtdı, sonradan gəldi gecə ilə. O geri qayıtdı, yəni o keçsəydi onu da vura bilərdilər. Amma o mənə qışqırdı ki, sən qaç. Ölsən də getməlisən, qalsan da getməlisən. Mən ucu keçdim. Amma atam qayıtdı, ondan bir sutka sonra gəldi. Meşəyə çıxdı, o meşələrindən İndi gizli yollarından gəldi, çıxdı. İram əli, bu Qarqar çaya girdiniz. Bəli. Çoğunudur, yəni həm dağ ərazisi, fevralın axırı, yəni dəhşətdə ayaz var idi. Ayaqlarınıza bir şey oldu mu? Çox adamın ayaqları dondu orada. Mənim ayağımda heç nə olmadı. Deməli, biz o dağlara çıxanda, mənim başımda papaq, palton var idi. Yəni biz, demək olar ki, Elə bir istilik gəlmişdi bizim bədənimizə. Mən o paltomu da çıxartdım, attım.
Və ayaqqabı ilə çıxmaq dağa mümkün deyildi. Mən ayaqqabılarımı da çıxartdım. Niyə mümkün deyildi? Sürüşürsən. Mən babamı da çiğnimdə aparıram axı. Heç cürə. Ayaqqabılarımı da çıxartdım, attım. Yəni o müsibətlə gəldik, çıxdıq ora. Ayağı donanlar da oldu, don vurub ölənlər də oldu. Bəs babanız sizin kürəyinizdə idi, kürəyində vuruldu? Yox, biz ucə çatmışdıq ki, o cəmaatı qırırdılar ora. Güllə indi hansı tərəfdən gəldi bilmədim. Dəydi babama, onda mənə atam qışqırdı ki, qaç. Babanız yeriyirdi onda, yoxsa kürəyinizdə? Yox, mənim kürəyimdə yox. Ucə qoymuşdum, dağdan açmışdıq, ucə deməli biz bir dənə asfalt yol qalıb ki, keçək. Oranı keçək, xilas eləyirəm. İndi ateş açıldı yanımda. O düşdü, mən atam qışqırdı ki, sən qaç. Mən onda qaçdım, keçdim. İlham müəllim, deyirlər ki, çəkiliş qrupu məsəl üçün birinci dəfə gedəndə ölənləri Naxçıvanlıqda. Bəli. Yəni, sadəcə olaraq yara aldığını, yaralardan da, güllələrdən yara aldığını görüblər. İkinci dəfə gedəndə çəkiliş qrupu görüblər ki, burun, bulaq, qulaq falan kəsilib. Bəli. Oradan da elədi. Bəli, elədi. Yəni, nə məqsədlə eləyiblər ki onu? Düşmənimiz də neyinə, düşmənimiz neyinə məldi? Düşmən, ağzımızda düşmən deyirik. İlham müəllim, bu düşməndir bildik, yəni düşməndir, vurdu, öldürdü. Bəs hansı məqsədlə bu meydin üzərində bu belə şeyləri burun kəsir, yəni, mən onları nətər deyim, elə bir şey yoxdur. Vəhşi heyvan mı deyim, nə deyim, ancaq bunu vəhşi heyvan parçalayar da. Bunlar vəhşi heyvandan da vəhşidir. Bəlkə məqsədləri vardı gözümüzü qırmaq? Məqsədləri əlbət ki, olub da onların məqsədi olub gözümüzü qırmaq. Amma onlar unamazdı ki, gün gələr, vaxt gələr, bizim mərd oğullarımız var, mərd prezidentimiz var. O günləri onlar fikirləşmirdilər. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı, Allah prezidentimizi qorusun. Amin. Allah ulu öndərə rəhmət eləsin. İndi bu məsələyə işğaldan azad olunan Xocalıya, Xankəndiyə qayıdacaq. Mən bilmək istəyirəm ki, Ağdamdan sonra hara getdiniz, necə oldu taliyiniz? Birbaşa ilə mən Bakıya gəldim. Hərə bir yerə getdi, Naftalana gedən oldu Ağzıkən, Gəncə, məsələn, kim hara ürək istədi, yayıldı da. Harada yerləşdiniz? Mən elə gəldim birinci, heç bir yerdə yox, mən obştelə gəldim, mən obştelə getmədim. Mən kirəy evi tutdum, kirəyə haradasa bir 97-ci ilə qədər, 95-ci ilə qədər kirədə yaşadım, 92-dən 95-ə kimi. Ondan sonra özüm ev aldım. Ailənizlə qovuşdunuz da, yoldaşınız uşağına? Sonra getdim Laçındaydı, onları götürdüm, mən birbaşa gəldim Bakıya. Xocalıdan siz çıxanda oğlunuzun neçə yaşı vardı? Yaş yarımı. O qırğını törədən sizi şəhərdən didərgin salan və dediyiniz BMP ilə tankın arasındakı qalmışdınız, orada ətrafda da ermək. Onlardan kiminsə tanıdınız? Yox, yəni görmək olmuruz. Piyada döyüşənlər, mən görürdüm, onları görürdüm, amma tanıya bilmirdim. Erməni. O ermənilər idi. Ümumiyyətlə, Xocalı blokadada olanda və sonradan atəşə tutulanda kimlərin adı çəkilirdi ermənilərdən ki, bunların başında duran filan kəsdi? O vaxt mənim elə yadımdan çıxıbdı o adları. Yəni, o qədər nifrət oyanıbdı onlara qarşı. Valla, adlarını da yadımdan çıxartmışam. Siz heç müsahibə verməmişsiniz, yəni mən görməmişəm. Niyə müsahibə vermirdiniz? Bilirsiniz, o vaxtları mən nəyə görüm, mən çəkinirdim o müsahibəni verməyə ki, torpaqlarımız işğal altında mən nə deyə bilərəm. Amma bugünkü gün mən fəxr eləyirəm. Yəni o vaxt sizə, bu 30 il ərzində sizə çıxmışlar, müsahibə istəyənlər var idi, bəli, değil mi? Bəli, var idi, amma mən çıxmırdım. Ona görə ki, mənim deməyə sözüm yox idi. Torpaqlar işğal altında mən nə deyim? Amma bu günlərim qürurla deyirəm ki, torpağımız da var, Ali Başkomandan prezidentimiz də var, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı ki, o torpaqları azad elədilər.
Amin. Xocalıda bayrağımızı ucaltmışıq, amma bəli. Bayrağımızı prezident ucaltmazdan əvvəl də artıq bəlli idi ki, Xocalı bəli. Bizdədir. Və o xəbəri necə aldınız, necə yaşadınız? Çox sevinclə. Necə, yəni hadisə necə, haradaydınız o xəbəri alanda? Mən o xəbəri alanda, mən səhər saat 9 olardı, mənə iş yoldaşlarından biri yaxınlaşdı, təbrik edirəm səni, mənim xəbərim yoxdur, yəni oradan necə deyim, kimsə əlaqə saxlayıb, bilir, amma mənim xəbərim yoxdur. Dedi, səni təbrik edirəm, Xocalı alındı, deyirəm, yox, hələ alınmayıbdır, inşallah alınır. Dedi, yox, Allah hamd olsun alınıbdır, mən bilmədim neyini. İnanmadım birinci. Yani sevinç, başka ne olabilir? Yani gözlüyürdünüz ama biraz sonra gözlüyürdünüz. Ben 100% gözlüyürdüm. Prezident o bir sözü var. Ben ne edeceğimi ben yaxşı bilirim. Ben ona inanırdım. İnanırdım qayıdacaq. Xocalını necə hatırlayırsınız? Necə şəhər? Xocalının her taşın, qayasının kendimiz... O vaxtı kəndi, şəhər verildi, biz ermənilərlə o davamız olan vaxtı, şəhər statusu verildi. Amma əvvəl biz Əsgəran rayonuna baxırdıq, Xocalı kəndi sayılırdı. 88-dən sonra şəhər statusu verildi Xocalıya. Yəni Xocalı şəhər bir gözəl yerdi. Eviniz necə idi? Evimiz, yəni atamgilin evi var idi. Şəhərin mərkəzində, kəndin mərkəzində deyək də, mən təzə ev tikdirmişdim, böyük ev idi, iki mərtəbəli, bir otağı hazırlayıb, iki ay yaşadım içində. Tək mən yox, bütün cavanlar demək olar ki, həvəslə evlər tikdirdilər, gözəl evlər tikdirdilər. Pay torpaq verilmişdi sizə? Pay torpaqlar, hər bir evlənən adama 6 sotdan torpaq paylayırdılar. Bizim dövlətimiz, Azərbaycan dövləti. Bəli. Neçə otaqlı idi eviniz? Mənim evimdə, deməli, koridorsuz saysaq, 4 yuxarı, 4 aşağı, 8 otaqlı. 8 otaqlı, yəni koridoru, kuxnanı saymıram. Qayıtmaq istəyirsiniz siz oranı? Mən 100%. Aləmdən bir yerdə. Hamımız. Hətta oğlunuz da? Oğlum, gəlinim, nəvələrim. Hamımız. Mən bir gün yaşamaram burada. O cür torpaqlar, o cür gözəl cənnət, cənnəti qoyub. Bakı gözümüzün işığıdır, mən demirəm, pismə yox. Bakı gözümüzün işığıdır, Qarabağ da gözümüzün işığıdır. Qayıtmalıyıq, yığılmalıyıq öz doğma torpağımıza. Darıxmısınız? Bəli. Çox. Nə üçün? Torpaq üçün. İstəyirəm qalan ömrümü orada yaşayam. Bəsdir Bakıda yaşadım.